belə bir məlumatlar sızmışdı ki, məhz İordaniyada dəfələrlə İsrail və İran arasında müəyyən danışıqlar olub. Ortada da İordaniyanın xüsusi xidmət orqanları vasitəçilik edib. Birbaşa danışıqlar olmasa da bu problemləri həll etmək olar. Çünki İran bugün iqtisadi cəhətdən həddən artıq çox təzyiqlərə məruz qalır. Yəni, baxmayaraq ki, bəzi Avropa dövlətləri buna əvvəllər söz vermişdi dəstək olmağa, indi demək olar ki, Avropa da bundan imtina edir. Eyni zamanda ən yaxın qonşuları və onların dəstəkçiləri olan Rusiya da başa düşür, Türkiyə də başa düşür ki, İranla həddən artıq yaxınlıq etmək Amerika Birləşmiş Ştatlarına xoş gəlməyəcək. Yəni, demək olar ki, İran regionda təklənir. Təklənməsinin qarşısını almaq üçün bir nömrəli deməli, əsas məsələ bugün onlarla danışığa getməlidir. Yəni, mən Yaponiyanı elə belə misal gətirmədim. Bugün demək olar ki, bir neytrallıq gözləyən dövlətlərdən biri kimi Yaponiya bu məsələdə həqiqi vasitəçiyə çevrilə bilər. Buna görə də İranlılar belə daha necə deyirlər, ürəklə danışırlar ki, biz danışıqlara hazırıq. Donald Trump'ın İran rəhbərliyinə qarşı qəbul etdiyi yeni sanksiyalara reaksiya verən İran Xarici İşlər Nazirliyinin mətbuat katibi Abbas Musəvi yeni sanksiyaları diplomatiya yolunun birdəfəlik bağlanması kimi dəyərləndirib.